İstanbul'a gelende yani normal vaktine gittik. Ama İstanbul'dan başa gelende reisi geliştirdiler. Yarım saat orada gözleyirdik. Bu vaxta kimi St. Petersburg'da etsak olmamışıq. Moskva'da olmuşam, Kiev'de olmuşam, başka mesela ölkələrdə olmuşam. St. Petersburg'da olmamışam. Peterburg hakkında çok eşitmiştim. Yani çok yani eşitdiyim kimi de çok güzel şehirdi. В общем, yani şehir demek olar ki canlı müzeydi. Yani şehirdə çok gəzməli yerler var. Çox qədim yerler var. Şəhərin özü də çox rahat şəhərdir. Rahat yerdə qalırdıq. Şəhərin ortasında qalırdıq. Hər yerə rahat çatırdıq. Bootcampin özü necə keçdi? Bootcampin özü çox gözəl keçdi. Trenerimizlə daha yaxın ola bildik. Daha çox məşq eləyə bildik. Bir-birimizlə gözəl bir vaxt keçirdik. Və bu üçün gözəl bir experience idi bizim üçün. Bizim oyunumuzda trenerin bir böyük bir rolu var və bootcampin də yani, rolu oldu ki hamımız birləşib bir yerdə məşq eləyə bildik. Elə şeylər var ki, məsələn Discord'da ya WhatsApp'da falan belə bir yani, başa salmaq olmur. Amma yani, real həyatda yani, məşqlər daha effektiv olur. Yəni belə. Andrey bizim coach, elite player. Çox gözəl adamdı, bizi yaxşı qarşıladı, özü elə Sankt Peterburg'un özündə qalırdı deyə bizə rahat oldu həm şəhəri gəzmək, həm bir yerdə olmaq. Andrey ilə gözəl vaxt keçirdik, Andrey bizə gözəl məsləhətlər, gözəl, yəni, gözəl məşqlər keçdi. Çox gözəl insandı, yəni, belə. Mən əgər Peterdə olub Bakıda olmayan soyuq hava deyə bilərəm. Çünki Bakının havasından nisbətən daha soyuq havası var və insan istər-istəməz dəyişikliyi hiss eləyir. Və külək də çoxdur orada, Bakıda da çoxdur, amma orada yəni dənizin qırağında olan bir şəhər olduğu üçün daha çox küləkli şəhər kimidir. В общем, бытовуха baxımından ev çok rahat ev idi, yani, şükür her şey var idi, oyun oynamak için veya istirahat etmek için. Birinci Super Weekend'de biz çetinliğiyle keçdik, top 16 olarak keçdik. Ve bu bizim için bir büyük bir motivasiya oldu ki, biz Super Weekend'de xal yığa biləcəyik. Ve Super Weekend olmamışdan qabaq uca biz səhvlərimizi müzakirə elədik və Super Weekend'də tam hazırlı giriş etdik və Super Weekend'də top 5 ilə qutardıq. Bu təbii ki yaxşı nəticədir. 20 komanda arasında biz 5-ci olduq. Amma daha yaxşı nəticə göstərə bilərdik çünki bir neçə səhvlərimiz var idi. Həmin səhvləri fix edib öz məşqçimizlə müzakirə elədik və fix elədik və ondan sonra gələn Super Weekend'də keçid günlərini birinci günün birinci oyunundan asanlıqda təmin etdi və həm ikinci Super Weekend'də birinci oyundan keçdi. Heç, yəni, o bir oyunları daha rahat və pozitiv oynaya bildik, çünki yəni keçmişdik uca, xalımız satırdı. Turnirdə heç bir çətinlik çəkmədik. Yəni, o bir şey çətinliklərimizdən biri komandamızın 2 nəfəri və koçumuz oldu. Yəni, koçumuz bootcampdə oldu və 2 oyuncumuz turnirin imtina olmasına görə, yəni, bir aydan sonra ya 2 aydan sonra başlanmasına görə hələ ki qərara gəlmədi ki, onlar gəlsin. Bizim üçün problemi oldu ki, hamımız yığışa bilmədik. Amma belə olaraq heç bir problem yaşamadıq. Yerimiz rahat, internetimiz yaxşı idi və yəni, ona uyğun da bir nəticə
gösterirdik? İlk Super Weekend gelebesinden sonra emosiyalarımız. Tabii ki bu profesyonelere ilk adımımızdı ve düşünürük ki böyle gelebeler daha çok olacak ileridedir. Ve bu ilk olduğu için çok sevindik ve her gelebeye göre de mükafat verdikleri için bu çok büyük, büyük bir motivasyon komandamız için ve düşünürüm ki ileride daha çok böyle bir gelebeler alacağız. Geleceğde bu başka bir turnirlere hazırlaşmak. PNP'nin özünü gözləyirik. ESL tezden başlayacak ve öz regionumuzda 200 tane bir vacib turnirler var ki onlara hazırlaşacağız ve yani bizden ancaq qələbə gözləyin. Evə qayıtmaq hissimiz yani çok gözəldir. Vətən hissi, öz torpağımız, öz havamız. Evə çatdığım birinci zaman valideynlərimlə görüşəcəm və bir yemək yiyəcəm.